Ukraynada müharibə başlayan gündən Rusiya qarşı açıq mövqe ortaya qoyan ölkələrdən biri də Türkiyədir. Prezident Rəcəb Tayyip Erdoğan qəti şəkildə bildirib ki, Rusiya Ukraynanın ərazi bütövlüyünə hörmətlə yanaşmalıdır. Həmçinin hər iki tərəflə tez-tez əlaqə saxlayaraq Rusiyanın hücumundan sonra Ukraynada yaranmış vəziyyəti müzakirə edir. Artıq son həftələr bu müzakirələrin intensivliyi artır. Məsələn, Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun Rusiyalı həmkarı ilə görüşü, ardınca Ukraynaya səfəri tərəflər arasında həlledici qərarın qəbulunda qardaş ölkənin mühüm rol oynadığından xəbər verir. Türkiyə artıq çox ciddi region dövlət olaraq əslində Avrasiyada və bütün dünyada gedən proseslərə yön verən, təsir edən, özü yeni hadisələr yaratmağa qabil olan və bu hadisələrlə beynəlxalq hüquq normalarına, sülhə xidmət edən, töhfələr verən bir dövlət kimi özünü sübut etmişdir və biz bundan Türkiyənin qardaşı olan və Şuşa bəyannaməsindən sonra həm də strateji müttəfiq olan ölkə olaraq əlbəttə çox şadıq və Türkiyənin gücü bizim gücümüzdür. Dövlət başçımızın dediyi kimi bizim gücümüz Türkiyənin gücüdür. Yeri gəlmişkən Rusiya, Ukrayna danışıqlarında Türkiyənin vasitəçiliyi, sıx diplomatik təmasları həm də Azərbaycanla Türkiyənin arasındakı dostluğun, qardaşlığın, strateji müttəfiqliyin yeni imkanları kazanması anlamında da şərh oluna bilər. Türkiyə nəyəsə nail ola bilərmi? Birincisi, Türkiyə məhz sülh arayışlarından dünyaya mesaj verməkdədir. Dünyanın ədalətə dəvət etməkdədir. Qanın qadanın bir an öncə aradan qaldırılmasını istəyir. Bu, yurtda sülh, cahanda sülh şuarına sadiqliyin nümunəsidir. Bu, dünyada harada bir məzlum varsa onun qayğısı bizim qayğımızdır. Platformasına uyğundur, şuuruna, fikrinə uyğundur. Bu, biz heç kimin düşməni deyilik, insanlığın düşməni, olanların düşməniyik, şuuruna, zihniyyətinə uyğundur və bunlar hamısı gələn il 100 illiyini qeyd edəcək Atatürkçü cümhuriyyətin, Atatürk'ün və silahdaşlarının qurmuş olduğu cümhuriyyətin bugün 99 yaşında, inşallah gələcəkdə sonsuza qədər yürüttüyü siyasətə sadiqliyinin də təntənəsi olaraq görünməkdədir. Əminəm ki, Türkiyənin çabaları, diplomatik səyləri, dövlətinin bölgədə sülhə nail olmaq üçün öz nüfuzundan faydalanması mütləq ki, təsirsiz olmayacaq, mütləq bir nəticə gətirib çıxaracaqdır. Amma bu nəticə nə qədər tez əldə olursa, o qarşı duran tərəflərin özü üçün ilk növbədə NATO ölkəsi olan Türkiyənin bu cür barışdırıcı mövqedə dayanması əlbəttə ki, daxil olduğu alyansın prinsiplərinə uyğun deyil. Lakin Türkiyə beynəlxalq aləmdə söz sahibi olduğu üçün öz maraqlarına uyğun addım atmaqdan çəkinmir. Burada bir məsələ də önəmlidir. Türkiyə Qara Dəniz hövzəsində Rusiyanın güclənməsini istəmir və ona görə də proseslərin Ukrayna üçün minimum itki ilə yekunlaşmasına çalışır. Əlbəttə ki, Türkiyə böyük bir su hövzəsinin, hansı ki bu su hövzəsi böyük bir kəsimdə Türkiyənin sərhədidir, sahilidir, demilitarizasiya olunmasında maraqlıdır. Türkiyə istəməz ki, burada xüsusən də Rusiya kimi çox güclü, böyük bir dövlətin hərbi qüvvələri hegemonluq etsin. Eyni zamanda Ukraynanın da gücü zəif deyil. Baxmayaraq ki, Rusiya qarşısında müəyyən çətinlikləri var, dünya onu tək qoyur və s. Amma Ukraynada böyük qüvvələrdən biridir. Faktiki olaraq Qaradənizin 3 büyük qüvvəsi var. Bu Rusiyadır, Türkiyədir və Ukraynadır. Digər sahil dövlətləri öz hərbi, iqtisadi güclərinə görə elə də fərqlənmirlər. Yəni, bu da isə də əlbəttə. Yəni, o baxımdan Türkiyə istərdi ki, Qaradəniz demilitarizasiya olunsun. Orada, xüsusən də Rusiya kimi böyük bir güc üstünlüyə sahib olmasın. Ümumiyyətlə, boğazların da Türkiyənin nəzarətində olduğunu nəzərə alsa, faktiki olaraq Qaradənizdə söz sahibi Türkiyədir. Və belə qalması da Türkiyənin maraq və mənafələrinə xidmət edir. Rusiya ağır sanksiyalara baxmayaraq hələ də geri çəkilməmək niyyətinin olmadığını nümayiş etdirir. Lakin müharibənin uzanacağı tədqirdə Türkiyənin də qərbin qadağalarına qoşulacağı istisna edilmir. Bu isə Rusiya üçün arzu olunmaz vəziyyətdir. Aşif Şükərimli Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.